Salam, Azərbaycan tarixi. Azərbaycan torpaqlarının iki imperiya tərəfindən bölüşdürülməsi. Azərbaycan torpaqları Rusiya və Osmanlı dövlətlərinin hakimiyyəti altında. Xəzər sahili torpaqlarının Rusiya tərəfindən işğalı. Rusiya imperatoru 1. Pyotr işğalçı planlarında Osmanlı imperiyasını qabaqlamaq məqsədi ilə yürüşə hazırlaşdı. 1. Pyotr 1722-ci ilin yayında Həştərxandan iki istiqamətdə quru və dəniz yolu ilə yürüşə başladı. 1722-ci ilin avqustunda Rusiya qoşunu Dərbəndi tutdu. Buna baxmayaraq Dərbənddə əhali Ruslara qarşı müqavimət göstərirdilər. Hətta 1. Pyotr'a qarşı suiqəst də hazırlamışdılar. Ancaq qəsdin üstü açıldı, başçıları isə həbs olundu. Rus ordusu Dərbənddən Bakıya doğru hərəkətə başladı. Lakin aşağıdakı səbəblərdən 1. Pyotr yürüşünü dayandırıb geri dönməli oldu. Xəzərdə baş verən tufan nəticəsində Rusların azuqə və sursat saxlanan gəmilərinin əksəriyyətinin dənizdə batması, İsveçin yenidən Rusiyaya qarşı müharibəyə başlamaq istəməsi və Osmanlı sarayın kəskin etirazı. Bakı və Şamaxanı ala bilməsə də 1. Pyotr öz yürüşünün nəticəsindən razı qalmışdı. Səfəvi dövlətinin düşdüyü ağır vəziyyətdən istifadə edən Əfqanlar onun ərazilərinə basqın etməyə başladılar. 1722-ci ilin martında paytaxt İsfahanı tutdular. Mühasirədən çıxmağa nail olan Təhmasib 1722-ci ildə özünü şah elan etdi. Beləliklə, şah 2. Təhmasibin hakimi dövrü başlamış oldu. 18-ci əsrin əvvəllərindən etibarən Osmanlı İmperiyası Azərbaycana Rusiyaya qarşı mübarizə meydana kimi baxırdı, öz sərhədlərini Xəzər dənizinə qədər genişləndirməyə çalışırdı. Həmçinin şərq ölkələri ilə aparılan tranzit ticarət üzərində nəzarəti də ələ keçirmək istəyirdi. Səfəvi hakimiyyətinin zəifləməsindən istifadə edən Osmanlı İmperiyası öz qoşunlarını Cənubi Qafqaza yeritdi. Osmanlılar tərəfindən bütün Cənubi Qafqazın tutulması təhlükəsi 1. Pyotr Bakını işğal etməyə tələsdirdi. Çünki Bakı strateji coğrafi mövqədə yerləşirdi, buradan Hindistana gedən yol Ümid burnundan keçən dəniz yolundan xeyli qısa idi. 1723-cü ilin iyulunda Rus donanması Bakı limana daxil oldu və qalanı işğal etdilər. Dərbənddən Rəşidə qədər Xəzər sahili vilayətləri zəbt etmiş Rusiya Osmanlılarla müharibəyə yol verməməyə və bu ərazilərin tutulmasına qanuni əsaslar uydurmağa çalışırdı. Çar hakim dairələri Səfəvi dövlətinin elçisi İsmail bəyi şahdan icazəsiz müqavilə bağlamağa məcbur etdilər. Beləliklə, 1723-cü ilin sentyabrında imzalanan Peterburq müqaviləsinə görə Xəzər sahili ərazilər Rusiyaya ilhaq edilirdi. Rusiya isə bunun əvəzində səfərlərə Əfqanlarla müharibədə kömək edəcəyini vəd verirdi. Şah 2. Təhmasib müqavilə şərtləri tanımadı. Bununla belə 1722-1723-cü illərdə Azərbaycanın Xəzər sahili torpaqları Rusiya tərəfindən işğal edildi. Belə bir vaxtda Osmanlı qoşunu Azərbaycan ərazisinə daxil olub şərqə doğru hərəkət edirdi. Xəzər boyu əyalətlərdə Rus qoşunları yerləşdiyi üçün toqquşma təhlükəsi yaranırdı. Rusiya Osmanlı İmperiyasına Azərbaycan torpaqlarını bölüşdürməyi təklif etdi və 1724-cü ildə imzalanan İstanbul müqaviləsinə görə Osmanlı tərəfi Rusiyanın işğal etdiyi Xəzər boyu əyalətlərin Rusiyaya ilhaq edilməsini təsdiq etdi. Rusiya tərəfi isə qalan ərazilərin Osmanlı dövlətinə çatmasını qəbul etdi. Şirvan Osmanlıların himayəsi altında Hacı Davudun başçılığı ilə yarı müstəqil xanlıq elan olundu. Beləliklə, Azərbaycan torpaqları iki imperiya arasında bölünmüş oldu. 1724-cü ildə Osmanlı qoşunu İrəvan şəhərini tutub cənuba doğru irəlilədi. Naxçıvan, Ordubad, Xoy və Mərənd şəhərlərini də tutdular. Təbrizdə ciddi müqavimətlə rastlaşan Osmanlı geri qayıtmış oldu. Növbəti ildə yenidən hücuma başlayan Osmanlı qoşunu 1725-ci ilin avqustunda Təbriz şəhərində tuta bildilər. Daha sonra Gəncəni, Ərdəbili və başqa şəhərləri də ələ keçirdilər. Beləliklə, 1725-ci ilin sonu üçün Azərbaycan torpaqları bütünlüklə Ruslar və Osmanlılar tərəfindən zəbt edildi. Rusiya dövləti Xəzər boyu Azərbaycan torpaqlarından həm iqtisadi, həm də hərbi strateji məqsədlə istifadə etməyə çalışırdı. Xəzər yanı vilayətlər Rus qoşunları tərəfindən işğal edildikdən sonra burada komendant idarəçiliyi yaradıldı. Abşeronun neft quyuları barədə xüsusi sənəd, reyestr tərtib edildi.
Bu yerlərin təbii sərvətlərini talayıb aparmaq məqsədi ilə xüsusi tədbirlər hazırlandı. Birinci Piotr Şirvanın xam ipeyini bir sıra Qərbi Avropa ölkələrinə ixrac etmək fikrində idi. Birinci Piotr həmçinin Kürt sayının mənsəbində Peterburg kimi bir şəhər salmaq da istəyirdi. Rus komandantlığının yaradılması Bakıda və ümumiyyətlə Xəzər boyu münbit torpaqlarda məsunlaşmağa can atan ermənilər üçün əlverişli bir fürsət idi. Birinci Piotr'a müraciətlə yeni əldə olunmuş torpaqlarda onlar üçün yer ayırmağı xahiş etdilər. Birinci Piotr'un 1724-cü ildə verdiyi fərmanla ermənilərin Azərbaycanın Xəzər dəniz sahələrində, xüsusən də Dərbənd və Bakı şəhərlərində məsunlaşması rəsmiləşdirildi. Rusiya işğal etdiyi Xəzəryana Azərbaycan torpaqlarına əlverişli xam mal mənbəyi kimi baxırdı. Rusiyanın bu torpaqlardan götürüləcək gələrə bəslədiyi ümidin doğrulması üçün vaxt lazım idi. Birinci Piotr'un ölümündən sonra Rus əyanları hakimiyyətdən Xəzəryana Azərbaycan torpaqlarına əl çəkməyi tələb etməyə başladılar. Rusiya hökuməti bu torpaqlardan birdən-birə getməyə ehtiyat edirdi. 1727-ci ildə Şamaxı yaxınlığındakı Nabur kəndində Rusiya və Osmanlı dövlətlərinin arasındakı sərhədi müəyyən etmək üçün saziş imzalandı. Sazişi əsasən Ruslar Niyazabad, Cavad, Salyan, Lənkəran, Astara və Qızılağacı bir il sonra da Quba və Təngəni ələ keçirdilər. Osmanlı hakimiyyəti dövründə əvvəlki inzibatı ərazi bölgüsü kiçik dəyişikliklərlə saxlanılmışdı. Azərbaycan torpaqları vilayətlərə, vilayətlər sancaqlara, sancaqlar isə mahallara və nahiyələrə bölünürdü. Vilayətlərdə hakimiyyət Osmanlı səkdələrinə məxsus idi. Sancaq bəylər, mahal və nahiyə naibləri isə əsasən yerli feodallardan təyin olunurdu. Aqrar münasibətlərə ciddi dəyişiklik baş verməmiş, divan və xas torpaqları ümumi dövlət torpaqları adı altında birləşdirilmişdi. Dövlət idarəsinə keçən torpaqlar bəylik və ağalıq adı ilə Osmanlılara xidmət edən yerli feodalların şərti mülkiyyətinə verilmişdi. Osmanlı hakimiyyəti dövründə vergi siyasəti. Osmanlı hakimiyyət orqanları əhalini siyahıya almışdılar. Hər sancaq və vilayət üçün vergi qanunnaməsi tərtib edilmişdi. Xüsusi vergi dəftərlərində kişi cinsindən olan əhalinin sayı və vergilər əks olunurdu. Naxçıvan dəftəri adlı sənəddən məlum olur ki, qadınlar, uşaqlar, qocalar, şəxslər, xəstələr, həmçinin zehni əməklə məşğul olan şəxslər vergilərdən azad edilmişdilər. Ticarət və sənətkarlıqda Səfəvilər dövründə alınan vergilər olduğu kimi saxlanmışdı. Bir sıra hallarda Osmanlı hakimiyyət orqanları vergilərin yığılmasını müqatəyə verirdilər. Ərazisi iki iri imperiya arasında bölüşdürülmüş Azərbaycan xalqı işğalçılara qarşı kəskin müqavimət göstərirdi. Muğanda, Astarada və Bakıda işğalçılara qarşı çıxışlar baş vermişdi. 1724-cü ildə Saryanda Rusiya əleyhinə, 1727-ci ildə isə Qarabağda Osmanlı hakimiyyətinə qarşı güclü üsyanlar oldu. Üsyanlar yatırılsa da, işğalın davam etdiyi müddətdə Azərbaycan əhalisinin müqaviməti səngimədi. Təşəkkürlər.